Salamlar. Deməli, bu ayaqları gəncliyim oldu, Bravo'ya girdim. Girişində asan xidmət, asan məktub layihəsi keçirilir. Nə bilim, indi belə bir məktub götürdüm. Məktubda nə yazılıb? Samir adlı 10 yaşlı uşaq üçün bu yeni il hədiyyələrini almağı ötəliyimə götürdüm bir sözlə. Samir nə istəyir? İstəyirəm ki, köynəyim mavi olsun və şalvar. Ayaqqabım da olsun. Məktəbli çantam da olsun. Bir istəyim də var. Qış üçün gödəkçə ala bilərsənmi? İndidən sağ ol. Belə. Məncə qoşulun. Qoşulma imkanınız varsa. Elə.